Bugünkü gündə Zakir qardaşımızın əziz balasının xeyir işidir. Zakirə mən ancaq öz övladlarıma arzuladığım günləri onun da övladına, özümə arzuladıqlarımı Zakirə də arzulayıram. Zakir, gözün aydın olsun. Əzizim, çox mübarək olsun. Bugünkü günümüz çox-çox mübarək olsun. Allah xoşbəxt eləsin. Hasil gözlərin aydın olsun. Balalarınız xoşbəxt olsun. Mübarəkdir bu toy. Elimizdə, obamızda həmişə belə toy müsat olsun. Sabir bəyim, çox sağ ol. Qəşəng bir mahnı ilə bizə seyidləri müşahidə edirsən. Xahiş edirəm. Seyidləri. Bir Cəfər, eşq olsun. Həyat bağçasını yayın, bağ bağlı bizik. Həyat bağçasını yayın, bir Cəfər qardaş, bağ bağlı bizik. Yarpağı söz açan güllər bizimdir. Bizdən ilham alır şeyda bülbüllər, nəğməyə can verən dillər bizimdir. Şairin incə söz ustadı bizik. Böyük vaqiflərin evladı bizik. Sənət dünyasının fərhadı bizik. Deyirəm sənət dünyasının fərhadı bizik. Dağlara səs salan ellər bizimdir. Ətirli bağların sərmaşığıyıq. Elin bəzəyik, yaraşığıyıq. Biz eller oğluyuk, ay bir Cəfər qardaş, el aşığıyıq. Sazı dilləndirən tellər bizimdir. Vah dəm, ey, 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 vah dəm, qüssədən, qəmdən azadam. Xəlqimin dostuyam, yadlara yanamam. A belə bəzəhli ölkəmə baxdıq can şadam. Yayam, ey, ey, canım, ey, bəzəhli göy çayımıza baxdıq can şadam. Yaşıl baş sonalı göllər bizimdir. Əziziyəm bu şənlikdən. Gəlin zövqala qay bir Cəfər qardaş bu şənlikdən. Uca yaradandan arzu edirəm. Sizin nəsli baylarıza, sizin də balalarıza qismət olsun. Bu şənlikdən, bu şənlikdən, bu şənlikdən. Sevgilim sən maral kimi. Siz mən kimdən öyləndim. Ay qadağacıq qatəli. Ay qadağacıq qatəli. Dostlar sağ olsun, ay Zakir qardaş. Mən sevmişəm zərnişanı, oynalar gülün nişanı. Sağ əlində mən övşəni, sağ əlində mən övşəni. Üzmək kimlən öyləndin, ay öyləndin, ay öyləndin. Süzmək kimlən öyləndin. Arzular aşıqdır, bu canırız neler.
gelir.